Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Efirdə DTV aktualdır. Bugünkü efirimizin qonağı ehtiyatda olan polkovnik leytenant, hərbi ekspert Elmar Hüseyindir. Elmar müəllim, hoş gördük sizi, hər vaxtınız xeyir olsun. Dünya televiziyasına hoş gəldiniz. Hər bizi salamlayırıq, hoş gördük sizi. İnanırıq ki, bugünkü mövzularımız diqqəti çəkəcək məqamlar olacaq və tamaşaçılarımız ekrana yaxın otursun. Ateşkəs rejimi ilə bağlı, bölgədəki vəziyyətlə bağlı biz məsələlərə toxunaq. Təşəkkür edirəm sizə bir daha. Ermənistan silahlı qüvvələri ateşkəsi pozurlar və cavab ateşi ilə də susdurulurlar. Son zamanlar insanlar mətbuatdan izləyirlər, sosial şəbəkələrdən izləyirlər ki, ateşkəs rejimi pozulur və düşmən bir mənalı susdurulur. Bunların əsas məhsinə baxsaq, biz istiqamətlər üzrə bunu xəritədə analiz etdik. Deməli, bu istiqamətlər üzrə Azərbaycan dövlət sərhəddinin əldə saxlanılması, dövlət sərhədlərimizin ateşkəs rejimində, yəni 10 noyabr bağlanmış üç tərəfli razılıqla əsasən Azərbaycanın ərazi bütövlüyünün təmin olunması barəsində bütün strateji yüksəkliklər Azərbaycan ordusu və Azərbaycan sərhəd birləşmələri tərəfindən əldə saxlanılması ilə aparılır. Və hərçənd ki, erməni mətbuatı və erməni xalqı seçkilərdən sonra Paşinyan hakimiyyətə gələcək, yenidən gəlməsi ilə bu iradəli siyasətin dəyişilməsini gözləyirdilər. Bəli. Onlara yalan vədlər verilmişdi ki, yəni Azərbaycan bölgədə əldə etdiyi sülh sazişi ilə bağlı və burada göstərilən bəndərlə bağlı bir tərəfli iradəsini ortaya qoyması artıq Ermənistan publikasında yenə də Paşinyan hakimiyyətini gözdən salır. Və bu kiçik dəstələrlə, kiçik qruplarla və yaxud silahlı birləşmələrlə bu fəaliyyət onları bir daha bölgədə rüsvayçı, sonucu bir üzücü bir məsələni qoyacaq. Burada, Elman müəllim, mən üzr istəyirəm. İstər müharibədən öncə, istər müharibə dövrü, istərsə də post müharibə dövründə, əgər diqqət yetirdisə, seçkilər də artıq bitib, Paşinyan, Nikol Paşinyan da seçilib. Amma yenə də yalanlar üstünlük təşkil edir. Yalanlar üstünlük təşkil edir. Amma əksinə olaraq Azərbaycan dövlətinin iradəsi sazişi əməl etməsi ilə özünü doğruldur. Yəni, burada tərs mütənasiblik var. Yəni, biz addım-addım məqsədimizə doğru gedirik. Onlar addım-addım iflasa doğru gedir. Məsəl üçün, nəzər salaq avqustun 11-də baş verən ateşkəs rejiminə. Həmin əraziyə nəzər salsaq, Basarkeçər rayonunun Zərkənd istiqamətindən Kəlbəcərin dəmirçi dam yaşayış məntəqə istiqamətində atışımı idi. Nə idi bu? Bunu xəritədə biz baxsaq, hər kəsin yəni xəritəsi var əraziləri. Baxıq ki, Kəlbəcərin tam qərbində yerləşən Azərbaycan dövlət sərhəddində baş verən atışmadır. Bu nə idi? Üç tərəfli razılaşma əsasında bilirsiniz ki, Kəlbəcər qeyri-şərtsiz boşaldıldı. Boşaldıldı və bu boşalma zamanı ermənilərdən müsahibə alınmışdı. Avropa ölkələrindən, Ermənistan özü mətbuatından, beynəlxalq mətbuatından biz buradan çıxmaq istəmirik. Və bilirsiniz ki, Kənd Təsərrüfatı Nazirliyinin və dövlətin apardığı layihələrlə orada artıq arıçılıq, heyvandarlıq, qoyunçuluq təsərrüfatlarımız bizim oradadır. Bəli. Onların da təhlükəsizliyi üçün dövlət sərhədi bərpa olundu. Bu cəhdlər əslində nəyə xidmət edir? Kəlbəcər və Laçın rayonu Qarabağın, demək olar ki, Ermənistanla birləşməsinin qarşısını alacaq bir bölgədir və bu bölgələr bir daha Qarabağın Azərbaycan olmasını ispatlayır. Çünki Qarabağ Azərbaycanın daxilində yerləşir. Və bu sərhəd atışmaları, sərhəd pozuculuğu strateji məqamları yenidən əldə etməklə, danışıqlar masasına maneə törətməklə özünü göstərir. Amma biz nəzər salsaq ki, 10 noyabr ateşkəs rejiminin bəndlərinə nəzərən Azərbaycan ərazisində Ermənistan silahlı birləşmələri çıxardılmalı idi. Bu, artıq Azərbaycan ordusu tərəfindən və Azərbaycan dövlət tərəfindən qismən və digər şəkildə həyata keçirilir. Bunu insanlar sosial şəbəkələrdə görür, bunun
siyasi tərəfini, güc tərəfini, bəlkə də onlar başqa cür baxırlar. Onlar sevinirlər bir gənc olaraq, bir millət olaraq, bizim əskərlərimiz əliyanı erməniləri qovurlar. Bax, bu bölgəyə soxulmuş separatist qüvvələrin çıxardılmasının davamı olduğu, davamlı olmasıdır. Bundan əlavə, avqustun 7-sində Ermənistan mətbuatının verdiyi, yaydığı məlumata görə, onlar hər dəfə bu məlumatları Ermənistan mətbuatından izləsə, görərik ki, onlar Azərbaycanın bu rejimi ateşkəsi posumazı iddiyirlər. Amma əslində Azərbaycan öz dövlət sərhədini bərpa edib. 44 günlük müharibə ərəfəsində rüsvayçı tərəflər, rüsvayçı kimi qaçan Ermənistan ordusu tərk etdiyi postlara yenidən dönmək istəyir. Amma artıq bu postlara yerləşən Azərbaycan əskərləri artıq mövqeylənib, tərtiblənib və uzun müddətli müdafiəyə hazırdır. Bu istiqamətlərdən biri də Naxçıvandır. Yaxşı. Nədən Naxçıvan? Demək, Ermənistan baş nazirinin hakimiyyətə gəlməmişdən qabaq imzaladığı aktlardan biri Azərbaycanın ərazi bütövlüyünün tanınmasıdır. Azərbaycan ərazi bütövlüyünün tanınması Naxçıvanda Kərki kəndi, Qazaxda 7 kəndin Azərbaycan ərazisi kimi tanınmasıdır və bütün barışıq şərtlərinin təsdiqi Azərbaycan dövlətinin sərhədlərinin Ermənistan tərəfindən tanınması ilə həyata keçiriləcək. Və Naxçıvanda baş verən bu erməni təxribatının qarşısı alınması Naxçıvan ordusunun rəhbərliyi tərəfindən mükəmməl şəkildə heç bir itki vermədən düşmən yerinə, öz mövqələrinə çəkilməyinə məruz qalıb. Hətta deyərdim ki, bizim gələcək planlarımıza, gələcək istəklərimizə bu strateji nöqtələrdən davamlı addımlarımız olacaq. Bu, bizim Zəngəzura qayıtmağımız üçün, Cənab Prezidentin söylədiyi kimi, sülh və güc yolu olan bütün məsələlərin haçarları zərrə-zərrə gedir. Necə ki, biz zərrə-zərrə zəfər müharibəsindən 44 günlük zəfərimizi əldə etdik, biz siyasi baxımdan da öz strateji məqamlarımıza çatacaq. Biz sizlə ötən verilişlərimizdə Qarabağ iqtisadi azad zonası haqqında da danışmışdıq ki, bu da Şərqi Zəngəzuru əhatə edir, bu da Cənab Prezidentin strateji məqamlardan biridir. Növbəti atəşkəs rejiminin pozulması Sünik vilayətində Qaragöl istiqamətində olmuşdur. Buna da nəzər salsaq xəritə ilə, bu da Azərbaycan dövlət sərhədinin daxilindədir, Qaragöl ətrafında gedən proseslər. Bütün proseslər ciddi nəzarətdədir. Bütün proseslərdə dövlətin birbaşa ordu ilə qarşılıqlı əlaqəsində Ermənistan separatist qüvvələrinin tərk edilməsi ilə bu müşahidə olunacaq. Burada biz ötən həftələrdə nəzər salsaq, Rusiya Federasiyasının prezidenti Vladimir Putinin müsahibəsində atəşkəsin üç tərəfli imzalanmasında tərəflərin bunu pozduğu halda, yəni Ermənistan əslində bu itiraf edirdi ki, pozulduğu halda o tərəf itkilərə görə özü cavabdehdir. Bu görüşmədən öncə Vladimir Putin cənab Ali Başkomandan İlham Əliyevlə görüşmüşdü və onların çox səmimi bir görüşü keçirilmişdir və o görüşdə bir daha bildirmişdir ki, Zəngəzur dəhlizi açılmalıdır. Azərbaycan, Zəngəzur və Cənub yol dəhlizi şəbəkəsi açılmasında Rusiya maraqlı tərəfdir. Və bu bəyanatından sonra növbəti görüşdə Ermənistan baş nazirinin ona hansı bir müraciətinin əsasında ona cavab verdi və mətbuatda cavab verdi ki, tərəflərin hər hansı biri şərt icra etməsə, insan etkilərinə görə özü cavab edir. Yəni, burada Azərbaycan bu müqaviləni yerinə yetirməsinin üzərində duracaqdır. Burada da sülh məramlı qüvvələrin say hesabına gəlsə, orada 1600-ə qədər silahlı əskər qüvvələri, texnikalar və s. var. Bu da ancaq bölgədə sülhü əldə saxlamaq üçün xidmət edir. Və mən inanıram ki, Rusiya, Türkiyə, Azərbaycan dövlətləri arasındakı münasibətlər erməni lobbisini artıq yerindən tərpədir. Biz də bu məsələyə qayıdacaq. Nikol Paşinyan, Ermənistanın baş naziri olan Nikol Paşinyan atdığı addımlarla nə demək istəyir? Sülh müqaviləsinə niyə imza atmır? Əslində onun fikri deyil o. Əslində onun fikri deyil. Əslində bölgədə 200 illik aparılan dərin siyasət var ki, bu siyasət
Azərbaycandan xaricdə yerləşən, Azərbaycanın daxili enerjisini Avropaya özü sərbəst şəkildə çıxardan bir dövlətə gəlib çatması artıq bu ölkələrin həzim etmir. Və onların təkidi ilə, onların sifarişi ilə Paşinyan bu razılaşmadan boyun qaçır. Hətta Paşinyan seçkilərdə təsdiq olduqdan sonra belə bir ifadə də işlətdi ki, üç tərəfli razılaşmanı tanımır və bura Avropanın, Fransanın və yaxud NATO qoşunlarının və yaxud BMT-nin sülhməramlı qüvvələrinin gəlişi təmin edilsin. Amma mən bir məqalə oxudum. Bizim 10 noyabr razılaşma bəyannaməsində orada bir bənd var. Bu da bizim dövlətimizin gücüdür. Çünki insanlar o bəndləri bəlkə də araşdırmır, amma bu deyim bilsinlər. Orada göstərilir ki, Qarabağa qayıdış köçkünlərin, məcburi köçkünlərin Qarabağa qayıdışı BMT-nin qaçqınlar üzrə komitəsinin nəzarətində həyata keçiriləcək. Biz 30 ildir 1 milyon qaçqınımızı dünyaya tanıtmışıq. Bizim orada çadırlarımız vardı, çadır şəhərciklərimiz vardı və s. Zamanla, mərhələ-mərhələ biz onların özünə ispat edirik ki, bax, bizim 1 milyon qaçqınımız var. İndi biz 1 milyon qaçqını sizin nəzarətinizlə oraya qaytarırıq. Bax, bu məsələlər böyük məsələlərdir. Və növbəti bir məqama toxunmaq istəyirəm. Paşinyanın məğlubiyyətinin ikinci bir tərəfi nədir? Ümumiyyətlə, Ermənistan iqtidarının 30 il ərzində məğlubiyyətinin balaca bir ifadəsini açacağım. Bunu statistik rəqəmlə göstərəcəm. 30 il bundan öncə ümumi bölgədə, hesab eləsə Zəngəzur buna daxildir, Qarabağ bura daxildir, Qarabağ ətraf rayonlar bura daxildir. 100 min erməni yaşayırdısa orada, 8-ci ilə qədər, artıq bu qələbə də daxil olmaqla, artıq iqtisadi böhran, neft kontraktına qoşulmama, bölgədəki enerji maliyyə və digər resurslardan kənarda qalmaqla, bu elə-belə kənarda qalmadı Ermənistan. Ermənistan xristiyan ölkəsidir. Güclü lobbisi var. Dünyada iki dövlət, iki millətin lobbisi var. Biri yahudilərdir, biri ermənilərdir. Bu cür lobbisi olmağına baxmayaraq, bu kənarda kənarlaşdırıldı. Bu, Azərbaycan dövlətinin apardığı siyasət idi. Və bunun bütün nəticəsi olaraq, bölgədə hal-hazırda, dediyim o Zəngəzur da daxil olmaqla, Qarabağ daxil olmaqla, Qarabağın ətraf rayonları daxil olmaqla 20 minə yaxın erməni yoxdur. 100 min erməni 30 il ərzində köçürdü, çıxıb getdi. Budur məsələ. Və bundan əlavə olaraq artıq hal-hazırda Qarabağın erməni sakinlərinin yaşadığı ərazi boşaldılır, boşaldılmaqdadır, boşaldılma davam edəcək. Çünki onların, bax sizin mənə verdiyiniz sualın məsuludur ki, iqtidarın xarici havadarlarının nəticəsində xalqını qırğına vermək, xalqını səfalət içində yaşatmaq, törətmək, bu onların oradan köçməsinə səbəb olacaq. Amma burada bir dənə dama var. Bunlar yazıq kimi köçəcək, qaçqın kimi gedəcək. Hansısa Rusiyanın şəhərlərinə, Avropanın şəhərlərinə. Amma biz bir xalq olaraq, bir millət olaraq bir şey dərk eləməliyik ki, bunlar hara getsə də... Öz ölkələrindən qaçqın düşəcəklər. Öz ölkələrindən qaçqın düşəcəklər və öz ölkələrinin problemlərini orada qabardacaqlar. İctimailəşdirəcəklər, mətbuata verəcəklər. Biz paralel olaraq bu şəkilləri aparmalıyıq ki, biz bu qələbəmizi qorumalıyıq, bu qələbəmizi təbliğ etməli və daxili birliyimiz... Onlar öz ölkələri barədə artıq məlumat verirlər və oradan köçümə səbəblərini də söyləyirlər. Bəli, bəli, bəli. Səbəblər biz qeyd elədik, çünki onlar bizim mətbuatı izləyirlər. Bizim, məsəl üçün, bu yaxınlarda mən istəyərdim mətbuatdan kimlər izləyib bilsin. Bolqarıstan prezidenti, cənab prezidenti zəng edib, artıq Bolqarıstan Azərbaycanın nəinki neft enerjisindən, hətta elektrik enerjisindən yararlanacaq. Azərbaycan artıq digər enerjilərin dünya ölkələrinə yəni, tövbəsini verir. Yəni, bunlar hamısı, bilirsiniz, iqtisadi baxımdan, siyasi baxımdan, istər mədəni, istər dini baxımdan, bütün sahələrdə Azərbaycan dövlətinin apardığı siyasiyyəti verir. Və bunun qarşısını alınması necə xidmət olunacaq? Biz hər dəfə deyirik, mən hər dəfə də təşkil edirəm, sərhəd bölgələrində təxribatların törədilməsi, bu təxribatlara ordunun cavabı, bu məsələyə millətin, xalqın fikri, düşüncəsi, istər
mətbuatda, istər sosial şəbəkələrdə. Biz buna bir mənalı yanaşmalıyıq. Bir mənalı vətəndaş mövqeyimiz olmalıdır ki, bəli, biz hər an dövlətimizin, ordumuzun arxasında. Və bu məsələ sizin verdiyiniz suala baxsaq, Ermənistanda yoxdur. Aydındır. Qazax rayonunun 7 kəndinin və Naxçıvanın Kərgi kəndinin azad edilməsi. Bax, gəlin bu barədə də danışaq. Bunlar deməli, Azərbaycan ərazisində yerləşən erməni silahlı birləşmələrinin çıxarılması və Azərbaycan ərazi bütövlüyünün tanınması ilə həyata keçirilməlidir. Və Kərgi kəndi və istər Sədərəkdə, Sədərək istiqamətində olan istiqamətlər strateji mövqeylərimizdir. Mən heç bir şübhəm yoxdur ki, bu məsələlər öz əlini tapmasın, bu məsələ öz əlini tapacaq. Hətta bizim bilirsiniz ki, bu müharibədən qabaq Heydər Əliyev fondu, Leyla xanımın Xocalını tanıtma bir kampaniyası oldu. Mən inanıram ki, Qazaq istiqamətində Baqanis Ayrım faciəsi artıq qabardılmalıdır. Orada insanlar qətlə yetirilib, istər bu insanların haqqı hüququ və bu da işte, beynəlxalq mətbuata çatdırılmaqla biz öz haqq ədalətimizi götürəcəyik. Onlar həmin o 7 kənd yaşayış ərazisində demək olar ki, onlarda da köçürülmə başlayıb. Yəni onların öz daxili mətbuatında maşınlarla köçürmə edirlər, oradan bəzi istiqamətlərə, Xan kəndi, digər yerlə köçürmə edirlər. Çünki siz bir əvəz qeyd edirdiniz ki, boşalmalar gedir, köçürlər. Və onları haradansa onlar doldurmalıdırlar, bərp etməlidir. Artıq erməni xalqı öz məğlubiyyətini qəbul edib, artıq bunu etiraf edirlər. Bizə, baxmayaraq ki, revanşı çıxışlar da olur. Çıxışlar olur və bilirsiniz, biz sizlə danışanda bu məsələyə də toxunduq. Rusiya mətbuatında Jirinovskinin çıxışı oldu bəli, bəli. Azərbaycan haqqında. Mən demək istəyərdim ki, Jirinovskinin çıxışı heç də Rusiya xalqının, Rusiya dövlətinin yəni, fikri deyil. Çünki vaxt vaidi özü də burada Azərbaycanda oldu. Onun başqa digər çıxışları da var ki, erməniləri biz nə üçün saxlamalıyıq, bizim rus əskərləri nə üçün Ermənistan üçün xidmət eləməlidir, nə üçün Ermənistan üçün ölməlidir, 200 ildir biz sizi saxlayırıq, bezmişik sizdən, gedin başınızı saxlayın. Bu məsələləri yenə də həmin o Jirinovski demişdi. İndi də o məsələləri qabardır. İnsanlar buna bir mənalı yanaşmasın. Yəni bu Azərbaycanla bağlı fikrini söylədi. Bəli, Azərbaycanla bağlı o fikri söylədikdən sonra da onun cavabı verildi. Bəli, rəsmi olaraq cavab verildi. Bundan da əlavə vətəndaşların özləri də sosial şəbəkə vasitəsilə, Telegram vasitəsilə Jirinovskinin cavabını verdilər və onu da söyləyim ki, heç az keçmədi Türkiyə ilə də bağlı belə bir fikir söylədi Türkiyə ilə bağlı. Ümumiyyətlə, yadınızdadırsa, Türkiyədə Rusiya səfirinə qarşı orada terror hadisəsi oldu. Sonra araşdırıldı ki, həmin terror hadisəsi məhz Avropa və qərb ölkələri tərəfindən həyata keçirilmişdi ki, Rusiya-Türkiyə münasibətləri pozulsun. Bu bir. İkinci hal, təyyarənin vurulması, yəni Türkiyədə olan digər ölkələrə xidmət edən insanlar 15 Temmuz hadisəsində bunlar açıqlandı, FETÖ Orbit qruplaşması ilə bağlı. Yəni, Azərbaycan iki hegemon dövlətlə qonşuluq edir. Bəli. Bu qonşuluq münasibətləri Azərbaycan dövləti tərəfindən, İlham Əliyev, cənab prezidentimiz tərəfindən çox gözəl tənzimlənir və bu tərəfdə də erməni xalqı bədbəxt bir sima alıb ki, Paşinyan artıq heç bir nüfuzu yoxdur. Baxmayaraq ki, Ermənistan yenidən onu, Ermənistan xalqı yenidən onu hakimiyyətə gətirdi. Baxmayaraq ki, gətirdi. Amma çıxış yolları da yoxdur. Çıxış yolları yoxdur və alternativ məsələsinə də gəldikdə isə 10 noyabr sazişindəki bütün dünya ölkələri Azərbaycanı dəstəklədi, bir-iki ölkə atəşkəsə çağırdı. O atəşkəs rejiminin imzalanmasında elə Fransanın özü başda olmaqla, Amerikanın özü başda olmaqla 10 noyabr atəşkəs aktını qəbul etdilər və bunu bölgədə Rusiyanın əli ilə həyata keçirilməsini dəstəklədilər və güman etdilər ki, bölgədə bu davam edəcək. Amma bizə qulaq asan düşmən də bir şey bilsin ki, artıq Azərbaycan Silahlı Birləşmələri inkişafının üçüncü fazasındadır. İkinci faza, birinci faza 94-cü ildə 93-cü ildən 94-cü ilə qədər əks hücum əməliyyatıydı. İkinci faza 2003-cü ildən sonra cənab prezidentin hakimiyyətə gəldikdən sonra ordunun modernləşdirilməsi prosesi aparıldı. Təlimlər, tədrislər, xarici ölkələrdən və s. Aktiv reaktiv silahların alınması, yüksək dəyəqli silahların alınması, kosmik
peyklərimizin bırakılması bu ikinci aktiv fazaydı. Üçüncü aktiv faza antiterror gruplarına karşı döyüşen mobil, kısa, sürətli ordular, ordu grupları yaradılır. Bu da Ermənistan bölgədə heç bir fəaliyyətinə, heç bir inkişafına yol açmayacak. Alternativ bağlanan aktır. Bu ermənilərə də xeyirdir, Ermənistan iqtisadiyyatına da xeyirdir və ümumiyyətlə bölgədə sülhün olması regionda sülhün gətirilməsidir. Bunu artıq şərq ölkələrdə qəbul edib, bunu artıq Avropada qəbul edib. Və mənə qulaq asan tamaşaçılarımız bir məsələni də mənə sual verə bilərlər ki, Ermənistanın da görüşdüyü və ona qardaş deyən ölkələr var. Onlar o sualı mənə verə bilərlər. Bu real bir sualdır. Hər şey bilsinlər ki, o da 30 ildir görüşürdü, ona qardaş deyirdilər, amma bizim qardaşlarımız, bizim görüşdüklərimiz, bizim müqavilələrimiz, bizim bölgədəki siyasi, iqtisadi, regional attığımız addımlar onların görüşlərindən çox üstündür. Və bu növbəti 50-100 ilə planlaşdırılmış bir addımlardır. Təşəkkür edirəm Elmar müəllim, minnətdaram. Bizi və televiziya tamaşaçılarını maraqlandıran sualları cavablandırdınız. Minnətdaram sizə. Qismət olsun, yenidən məhz bu studiyada sizinlə görüşərik. Çox sağ olun. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugün DTV Aktual'ın qonağım, ehtiyatda olan polkovnik leytenant, hərbi ekspert Elmar Hüseyin idi. Təşəkkürlər sizə. Bizə ayrılan efir vaxtımız sona çatdı. Dünya Televiziyasının efirində DTV Aktualı izlədiniz. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.